Salam əziz dostlar, xoş gördük hər birinizi. Artıq sentyabr ayıdır, yay tətili başa çatdı, tədris ili başlayır, eyni zamanda yeni iş mövsümünə qədəm qoyuruq. Bu münasibətlə istərdik ki, dostlar və izləyicilər tərəfindən onlayn təhsillə bağlı bizə verilən sualların cavabını verək, çünki tədris ilində və yeni iş mövsümündə insanlar dil öyrənməyə başlayırlar və maraq göstərirlər. Qeyd etmək istəyərdim ki, EduMarket təhsil və inkişaf mərkəzi olaraq ölkədə ilk dəfə onlayn təhsili təklif edən təhsil mərkəziyik. Məqsədimiz insanlara ingilis və alman dillərini daha rahat şəkildə öyrənməyi təmin etməkdir. Ən çox verilən suallardan biri onlayn təhsilin üstünlükləri nədir? Onlayn təhsilin üstünlüklərindən ən böyüyü vaxta qənaətdir. Belə ki, siz ofisinizdən və ya evinizdən çıxmadan dərsə birbaşa qoşula bilərsiniz. Təbii olaraq, bunun belə deyək, digər müsbət cəhətləri də olacaq. Birinci müsbət cəhəti bu olacaq ki, siz vaxta qənaətlə yanaşır, enerjinə də qənaət edirsiniz. Təsəvvür edin, işdən və yaxud da dərsdən çıxmış bir insan yarım saat, 20 dəqiqə, 40 dəqiqə nə qədərsə ictimai nəqliyyatda yol gəlir, məsələn, əyaqüstə gəlir. Bu yorğunçuluqla dərsə başlayır, bir də var insan öz evində rahat şəkildə dərsə başlamış olsun. İkinci üstünlük bu olacaq ki, biz yol puluna qənaət eləyəcəyik. Nəzərə alsaq ki, dil öyrənənlərin əksəriyyəti tələbələrdir. Yol puluna qənaət onlar üçün çox mühümdür və yaxud da bəzən işsiz insanlar dil öyrənmək istəyirlər və həmin şəxslər üçün də yol puluna qənaət çox mühümdür. Onlayn dərslərimiz xüsusilə faydalı ola bilər işgüzar şəxslərə. O şəxslər ki, iş yerlərini, ofislərini tərk edə bilmirlər iş səbəbi ilə, işin çoxluğu səbəbi ilə və yaxud da bəzən orada nəzarət lazım olur. Həmin şəxslər birbaşa ofislərindən dərsə qoşula bilərlər. İkinci, az yaşlı uşağı olan valideynlər, xüsusən analar, onlayn dərslərdən istifadə edə bilərlər. Təbiidir ki, onlar uşaqları evdə qoyub dərs üçün evi tərk edə bilməzlər. Çünki yol, dərs müddəti və qayıtma zamanı artıq heç olmasa 2 saat, 3 saat lazım olur. Amma evdən birbaşa qoşula bilirlər. Hal-hazırda elə tələbələrimiz də var. Bundan başqa müxtəlif xəstəlik və çətinlik səbəbindən dərsə qoşula bilməyən insanlar onlayn, yəni təhsil mərkəzlərinə gedə bilməyən insanlar onlayn dərslərə qoşula bilərlər. İşi səfər olan insanlar, müxtəlif, məsələn, sürücülər ola bilərlər, qatarlarda işləyən insanlar ola bilərlər, xaricə biznes səfərlərinə, işgüzar səfərlərə gedib gələn insanlar onlayn dərslərə qoşula bilərlər, çünki onlara internetə qoşula bilən cihaz kifayət edər ki, dərslərə davam eləsinlər. Keyfiyyət adi dərslərdən heç nə ilə fərqlənmir. Sadaladığımız o üstünlüklər, rahatlıq filan nəzərə alanda adi dərsdən də daha yaxşı ola bilir. Dərslər necə olur? Dərslər bax elə bu formada olur. Yəni, mən danışıram, siz eşidirsiniz. Dərslərimiz Skype üzərindən, canlı bağlantı ilə olduğundan siz də danışırsınız, mən eşidirəm, birbirimizə suallar veririk, tapşırıqlar, oyunlar, video dərslər, müzakirələr və s. olur. Dərslərimiz qrup və ya fərdi şəkildə olur. Qrupda 2-3 nəfər ola bilər, 3 nəfərdən artıq olmur və bu da internetdə və yaxud da Skype-da heç bir problem deyil. Qrup dərslərə qoşulmuş tələbələrimiz bunu təsdiq edə bilirlər. Dərslərin forması necə olur? Dərslərdə biz xüsusən danışıq və dinləmə, yəni qarşı tərəfi başa düşmə bacarıqlarının inkişaf etdirilməsinə yönəlirik. Klassik və sizin gözlədiyiniz metodikalardan biraz fərqlənəcəyik. Daha modern üslubda dərs formatı təklif edirik.
ilk aydan başlayaraq, hətta ilk həftələrdən başlayaraq danışma bacarıqlarınızda inkişafın şahidi olursunuz və bunu artıq belə deyək, dərslərimizə qoşulmuş və keyfiyyəti görmüş tələbələr də təsdiq edirlər. Müxtəlif reklamlarınızda şəhərlərdə görə bilərsiniz bunları. Daha sonra onlayn dərslərin biz təşkil edirik əsasən 4 proqram üzrə, yəni ümumi ingilis dili, IELTS proqramı, sonra ümumi ingilis dilində biz sıfırdan başlayırıq, IELTS proqramı bilinir, yəni beynəlxalq dərəcəli IELTS sertifikatını almaq üçündür, onun üçün tələbələr müəyyən dil bazasına sahib olmalıdır. Danışıq ingilis dili, conversational English dərslərimiz var. Bu dərslərimiz nəzərdə tutulub dili vaxtı ilə öyrənmiş, lakin indi istifadə etməyən, yəni istifadə mühiti olmayan insanlar üçündür, dil yaddan çıxmasın. Və texniki ingilis dili, bu da texniki sahələrdə işləyən insanlar üçün nəzərdə tutulub. Qiymətlərimiz əlverişlidir. Hər proqramın fərqli qiymətləri olduğundan, yəni hansı proqramla maraqlansanız, onu əlaqə yaradaraq soruşa bilərsiniz. Dərslərimiz haqqında bu qədər. Sizi maraqlandıran suallara həftənin 7 günü 24 saat ərzində cavab verməyə hazırıq. Facebook, WhatsApp, Instagram vasitəsilə EduMarket səhifəsinə yaza bilərsiniz. Eyni zamanda Turan Hüseynov Facebook səhifəsinə, mənim şəxsi e-mailimə, WhatsApp nömrəmə suallarınızı göndərə bilərsiniz. Bugünlük bu qədər. Gələn görüşdə.